Salam, bugün xərc verilişində elektron ticarətdən Azərbaycanda bunun mümkünlüyündən, maliyyə və qazanclarından danışırıq. Bütün dünyada olduğu kimi Azərbaycanda da elektron ticarətə olan tələbat da, maraq da artıb. Xüsusən son 2 ildə pandemiyaya görə elektron ticarətə tələbat daha çoxalıb. Statistik məlumatlara əsasən, Azərbaycanda elektron ticarətin həcmi son 3 ildə 5 dəfəyə qədər yüksəlib. Mastercard şirkətinin Azərbaycan üzrə menceri Erdem Çakar'ın sözlərinə görə, bu rəqəm qeyd olunan müddət ərzində 0,6 milyard manatdan 3,7 milyard manata yüksəlib. Amma BMT'nin Ticaret və İnkişaf üzrə qurumunun illi hesabatında Azərbaycan elektron ticarətin inkişaf sahəsində 2 pillə geriləyib. 2020-ci ildə 152 ölkə arasında 65-ci yerdə qərarlaşıb. 2019-cu ildə Azərbaycan 63-cü sırada idi. Bu sahənin mütəxəssisləri deyir ki, nağdsız ödənişlərin inkişafı iqtisadiyyatda şəffaflığı artırır. Elə bu səbəbdən də onlayn biznesin inkişafında dövlət maraqlı olmalıdır. Bunun üçün müəyyən güzəştlər də edilə bilər. Müəyyən zonalarda azad iqtisadi zona qurmaqla, vergi indirimi etməklə, müəyyən daha az inkişaf etmiş bölgələrdə ambar, zavod, fabrik açanlara daha böyük miqyasda vergi indirimi etməklə, startaplara ilk 5 il, 3 il vergidən azad etməklə, onlara aylıq hətta bəzi ölkələrdə ofis xərclərinin, kirayə xərclərinin ödənilməsi üçün dəstəklər var dövlətlər tərəfindən. Və bu model daha uğurlu alınır. Mən hal-hazırda yəni bu olduğum Lüksemburg'u nümunə verə bilərəm, təhsil aldığım Finlandiyanın nümunə verə bilərəm və ən son məzun olduğum ABŞ'da da çox ciddi mənada dəstək var. Azərbaycanda da müəyyən formada böyük rayonlar qeydiyyatda keçirirsənsə şirkəti normalda 2%, Bakı və ətraf zonalar 4% kimi vergi ilə qiymətləndirilir və bundan əlavə olaraq konkret gördüyüm böyük bir dəstək yox kimidir. Müəyyən startup yarışmaları olur və s. Ümumiyyətlə, bu işin qaydası odur ki, əgər bir 100 dənə startup ortaya çıxırsa bugün, bir il sonra onların 95% artıq həyatda olmur. Yəni, startupların, ümumiyyətlə şirkətlərin, yeni yaranan şirkətlərin uğurlu olub gələcəyə çıxma və da böyümə, milyonluq valuasiya, yəni qiymətləndirməyə çatması çox kiçik şanslarla baş verir və ona görə də nə qədər daha çox belə cəhd olsa onların sonunda biri, ikisi, üçü tutur. Azərbaycanda açılan şirkətin böyüməsi, dünyaya açılması müşkül məsələdir. Uğur qazanan şirkətlərin mərkəzi ya Dubaydadır, ya da ABŞ-ın müxtəlif şəhərlərində qeydiyyatdan keçiblər. Hüquqi işləmlər də məhz qeydiyyatdan keçdikləri ölkənin qanunlarına əsasən görürlər. Azərbaycanda onlayn biznesin nə maddi texniki bazası var, nə də hüquqi. Azərbaycanda onlayn biznesin inkişafına maneələrdən biri də əslində dünyanın qəbul etdiyi ən sadə şey ödəmələrlə bağlıdır. Siz Azərbaycanda da ola bilərsiniz, satıcı kimi Çində də ola bilərsiniz, Amerikada da və müştəri dünyanın istənilən nöqtəsindən sifariş verir və bu elektron ödəmə sistemi olan PayPal vasitəsindən onun hesabına pul çıxılır və satıcının hesabına keçir. Bu işi həddən artıq sürətləndirir. Və uzun illərdir danışılmasına baxmayaraq hələ də PayPal sisteminin Azərbaycanda işləməməsi daha doğrusu Azərbaycan bankları ilə compatible, yəni bir-birini qəbul etməməsi bu sahədə çox ciddi problemlər yaradır. Yəni, Azərbaycandan kənara satış etmək istəyən insanların bu dünya bazarına çıxışı məhdudlaşır. Halbuki, əgər belə bir mühit yaradılsa, yəni o ödəmə sisteminin Azərbaycanda işləməsi üçün həm texniki, həm hüquqi baza yaradılarsa, bu hər kəsə bir faydası toxunacaq bir şeydir. Yaşar Əhmədli deyir ki, insanların onlayn biznesə başlamasını çəkindirən bir məsələ də gömrük rüsum problemləridir. Azərbaycandan kənara məhsul satmaq, xaricdən sifarişlər etmək xeyli baş ağrıdıcı olur. Bu problemlər aradan qalxarsa, həm dövlət büdcəsinə xeyli gəlir gələr, həm də əhalinin rifahı yüksələr.
qədər startaplar çoxalsa, şirkətlər çoxalsa, xaricə bizim eksport etdiyimiz məhsullar və xidmətlər artsa, bu dövlətin birinci vergi büdcəsinə böyük bir dəstəkdir. Yəni, qərb ölkələri, eləcə də Yaponiya, Çin, Koreya kimi ölkələr, yəni bu ölkələrdə dövlətin əsas gəliri onurğa sütunu, onun vergi sistemidir. Məsələn, mən hal-hazırda yaşadığım Lüksemburqun cəmi 600 min əhalisi var, böyük əksəriyyət işləyir, həyat səviyyəsi yüksəkdir və dövlət böyük miqdarlarda vergi topluyor bu işçilərdən, insanlardan, startaplardan və o, biz onu, o aldığı pulla öz yollarını çəkir, vətəndaşlarına xəstəxanalar tikir, pensionerlərin maaşını ödəyir, pulunu ödəyir və s. Yəni, dövlətin vergisi, yəni vergidən qazandığı o pullar bir növ yenidən ölkə əhalisinin rifahının yüksəldilməsinə yönləndirilir. Dövlətlə bundan iş görür, öz hərbi büdcəsinə, daha sonra təhsil büdcəsinə, səhiyyə və s. Buradan pullar xərcləyir. Və ən əsas qazancı dövlət üçün budur. Nə qədər çox biznes olsa, o qədər çox dövlət öz vergi payını alacaq və bu vergi xalis mənfəətdən hesablanır. Yəni, əgər sən startapsansa, hələ gəlir əldə etmirsənsə, təbii ki, vergi ödəmirsən. Ədalətli bir sistemdir də bir növü. Yəni, siz daha böyük məbləğlər, xalis mənfəət əldə edirsinizsə, daha böyük faizlərinə və yaxud da daha böyük məbləğdə vergi ödəyirsiniz və dövlət bunu götürüb öz məqsədləri üçün istifadə edir, yəni ölkəsi üçün istifadə edir. Yəni, bu birbaşa effektidir. Digər tərəfdən də vətəndaşların rifah səviyyəsinin artması, Azərbaycanda böyük əhalinin və gəlirin böyük əksəriyyəti Abşeron yarımadası və onun ətrafında cəmlənib, halbuki digər bölgələrdə də, məsələn, bu sahədə inkişaf yarana bilər, tutaq ki, Gəncəni hansısa bir IT hubuna çevirmək olar. Bir çox ölkələr artıq bunları test edirlər, yəni, məsələn, İordaniya olsun, başqa Ərəb ölkələri olsun, bu strategiyanı test edirlər və gələcək vəd edir. Biz də bu yolla gedə bilərik. Yəni, dövlətin vergi büdcəsinin formalaşması, əhalinin rifahının artması, gəlirin daha ədalətli paylanması. Yəni, bir sözlə, ölkənin maddi rifahına çox böyük faydaları olur. Yəni, gəlirin sürətinin artmasını biz bunu postsovet ölkələrindən, məsələn, Estoniyada görə bilərik, Bolt kimi şirkət, Skype və s. bir çox böyük brendləri o ölkədən çıxıb və o kiçik ölkələrinə böyük miqdarlarda, yəni milyonlar, milyardlar avro, dollar və s. daxil olur və o ölkənin ümumi olaraq inkişafında hər kəs bunu gözlə görə bilir.